Tanınmış az çekoloq Bəxtiyar Hüseynovun müəllif olduğu Yeni işıqzu görmüş Qarabağın təbiəti və ekologiyası adlı kitabının növbəti təqdimatı keçirilib. Lənkəran'da keçirilən təqdimat mərasimində ekologiya və təbiət sərvətləri nazirinin əməkdaşları, rayonun tanınmış ziyalıları, elm adamları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Lənkəranda baş tutan Qarabağın təbiəti və ekologiyası kitabının təqdimatı Azərbaycan Yaşçılar Birliyinin və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə reallaşıb. Tədbirdə hər iki qurumun əməkdaşları, eyni zamanda Ədliyyə Nazirliyinin Cənub regionunda çalışan rəhbər şəxsləri və ziyalılar iştirak ediblər. Müəllif yazıçı ekoloq Bəxtiyar Hüseynov qonaqlara salamlayaraq yeni kitabının nəşriyə gəlməsindən danışdı. Bildirdi ki, yeni nəşir 30 il düşmən taptağı altında qalan Qarabağ'ın Mücəffər Ali başkomandan, Prezident İlham Əliyevin böyük şərkərdəlliyi bacarığı və rəşadatlı ordumuzun qəhrəmanlığı sayəsində işğaldan azad olunmasından doğan sevincinə təhəffə olaraq yazılıb. Bəxtiyar Hüseynov bildirdi ki, son illər ekologiya və təbii sərvətlər nazirliyinin əhalinin ekoloji cəhətdən maarifləndirilməsinə ciddi önəm verir. Məs bu üzrdən Azərbaycanın ayrılmaz hissəsi olan Baqlarda bənzərsiz Qarabağ təbiəti də dirçəldilir. Nazirin xeyirduası ilə işıq gözürən yeni kitab həm elmi əsər, həm də dərs vəsaiti kimi qiymətli mənbədir. Bu, Qarabağ işğaldan azad edildikdən sonra yazılan ilk elmi bədii publisistik kitabdır. 44 günlük müzaffər ordumuzun qalibə gəlməsindən sonra məndə bir ruh gücsəti yarandı. Mən də bir Azərbaycan xalqının övladı olaraq Öztürk mənim belə məcəni qələmi götürüb işğaldan sonraki təbiətimizin ekologiyası və təbiəti haqqında belə bir kitabı əsərə çatırdım. Kitabda Qarabağın işğaldan əvvəl və işğaldan sonraki bərpa dövründə gedən qoruculuq işləri haqqında söz açmışam. Eyni zamanda tanınmış təbiət alimləri haqqında burada söz açmışam. Qarabağda şahit olmuş şahit balalarımızın katilleri e üçün o da şeirlər yazmışam. Bəxtiyar Şeynovun Qarabağın təbiəti və ekologiyası kitabında Azərbaycanın təbiətşünə salimlərinin elmi tədqiqat işləri diqqətə çatdırılmaqla bərabər. Qarabağın əsrarəngiz təbiəti və ekologiyası, işğaldan sonrakı bərpa dövründə aparılan quruculuq işləri də önə çəkilir. Eyni zamanda müəllifin görkəmli təbiətşünəsvə ekoloq alimlərinin həyat yolu ilə bağlı qələmə aldığı elmi oçriklər də mühüm yer tutur. Kitabda müəllifin Qarabağ Azərbaycandır mövzusunda silsilə şeirləri və Uzun Gülsün Qarabağ adlı geniş həcmli lirik poeması da yer alır. Məlumat üçün bildirək ki, bu kitabın Ceyxan Azərbaycanlıq səfərliyində, Azərbaycan Dövlət Açarı Universitetində və digər yerlərdə təqdimatı keçirilib. İsmail Cəfərlilə Eldəniz Qurbanov Lənkəran